Herkese salam, kanalıma hoş gelmişsiniz. Müğənni Nadir Qafarzadə sosial media hesabında Ayan Baba Kişiyevlə birlikdə səmimi fotosunu paylaşıb. Onun fotosu izləyicilər tərəfindən bir mənalı qarşılanmayıb. Nadir Qafarzadə fotoya şərh olaraq qeyd edib. Son 4 gün qaldı, yeni klip gəlir, hazır olun şərhini yazıb. Foto klipdən çəkilsə də yenə də izləyicilər onların bu cür səmimi fotoların qəbul etmir. Sözü gedən fotoları sizlərə təqdim edirik. Buyurun, izləyin.